Lənkəran limonu adla alırlar. Həqiqətən, deyirlər ki, təmizdir, yaxşıdır. Məsələn, zərərlici vermirlər. Xaricdə gələni görsən, zərərli var. O bir şey bilmirsən, nə verirlər ona. Lənkəranın sitrus bağlarında narıngi kinkan yığımından sonra indi növbə limonundur. Bir müddətdir təsərrüfatlarda meyvə yığımı davam edir. Yetişdirilməsi böyük zəhmət tələb edən və xüsusi ətrə malik limonun yığımı əsasən ilin iki fəslində həyata keçirilir. Birinci yığım noyabrın ikinci yarısında başlayıb, yanvarın ortalarına dək davam edir. Həmişə mənim bu bağım, mən bura kökənli bu torpağı alandan sonra bu bağı, baxçanı qaydaya salmışam, bununla yaşayıram. Həyatda elə olur ki, mənim bu bağımda 10.000-15.000 limon çıxır. Elə il olur ki, 30.000 çıxır. Elə il olur, 15.000 çıxır. Qulluqdan da asılıdır, bəli. Qullukları, əgər dərmanları çatdıra bilsəm vaxtı-vaxtında, dərmanları versəm, yaxşı məhsul verir. Yay mövsümündə havaların quraq keçməsi səbəbindən meyvələr bir qədər xırda olsa da məhsuldarlıq qənaət bəxşdi. Yerli limonlara tələbatın çox olduğunu vurgulayan təsərrüfatçılar deyir ki, əgər xaricdən limon gətirilməsə, məhsul bazarda daha yüksək qiymətə satılar. Ya, uzaqdan gəlməsə, qiymətə sərf eləyək. İndi uzaqdan gəlir, görsən ki, bizim mallar ölür də, mən bala. Bir var, məsələn, sən özün həyatın malı satasan, onlar, məsələn, viddi olur, məsələn, dadi olmur. Bunlar təbiidir, indi görsən, dərin, təbii maldır. Darman vermir buna o qədər. Növündən asılı olaraq limon ildə bir dəfədən 4 dəfəyə qədər meyvə verir. Möhkən qabığı onu hər fəsildə saxlamağa imkan verir. Elə ağır limon olur ki, ikinci ildə dərirsən görsən, o elədir ki, pambıq kimi. Onu götürürsən, belə yiyirsən, meyvə kimi yiyirsən. Daha onun o qədər nə turşuluğu olur, nə də ki, o ki, yodu üstündə var, ağ yod, onlar olur. Əsasən Lənkəranda, Bakıda və ətraf rayonlarda bazarla çıxarılan məhsulun qiyməti alıcıları qan edir. Limonların qiyməti iri xırdalığına görə dəyişir. Alıcılara kiçik limonların 7-8 ədədi, iri limonların isə 3-4 ədədi 1 manata təklif olunur.